Sonuncu sujetimizi təqdim edirik. Belə ki, İmişli rayonundan olan məktəblilər paytaxt Bakıda keçiriləcək Xəmsə intellektual oyunlarına iştirak edəcəklər. Onlar artıq öz aralarında bu yarışa yollanacaq şagirdləri müəyyənləşdiriblər. İmişli rayonunda Nə, Harada, Nə Zaman adlı intellektual yarışın yarım final mərhələsi başa çatıb. Nəticələrə əsasən, Phoenix komandası birinci yerə layiq görülüb. Spartallar və Fortuna komandaları isə müvafiq olaraq ikinci və üçüncü yerlərdə qərarlaşıb. Qaliblər qiymətli hədiyələr və diplomla mükafatlandırılıb. Bu komandalar paytaxt Bakıda keçiriləcək Xəmsə intellektual oyunlarına vəsiqə qazanıb. Gənclər arasında bu cür oyunlar daha da artırmaq fikrindəyik, daha da inkişaf etdirmək fikrindəyik. Çox sevindirici gündür, sevincli gündür bu günlərim. İmişlidə oktyabr ayından start verilən Nə, Harada, Nə Zaman adlı intellektual yarışında 9, 10 və 11-ci siniflərdə oxuyan 72 şagird iştirak edib. Onlar 12 komanda şəklində bacarıqlarını nümayiş etdiriblər. Şahin Qurbanzadə, Bəhruz Musayev, Mirələkbər Hüseynov, İmişli.